Salam, hər vaxtınız xeyir. Artıq Dövlət İmtahan Mərkəzi tərəfindən 5 mart 2023-cü il tarixli imtahan vermiş 11-ci sinif şagirdlərinin imtahan nəticələri elan olunmuşdur. İndi isə nəticələrinizə baxmaq lazım olduğunu göstərəcəm. İlk öncə dim.gov.az saytına daxil olur və burada görürsüz buraxılış 5 mart. Üzərindən vururuq və burada iş nömrəsi istəyir. 8 rəqəmli şagird kodu. İndi autentifikasiya üçün mən bunu hardan əldə edə biləyəm? Dim.az göstəriyim. Siz buraxılış imtahana gedəndə sizin buraxılış vərəqəniz vardı. Həmin vərəqənin üzərinə bu burada iş nömrəsi qeyd olunmuşdu. Bu həmin iş nömrəsini burdan götürürük, ora yazırıq daxil su düyməsini sıxırıq. Və artıq burada görürsüz nə yazılıbdır. Səhifə fəsikəsinin nömrəsi yazdır finin. Və burada görürsüz bizim e, sənədimizin e, fini və nömrəsi var. Həmin məlumatı qeyd edir yura. Və daha sonra daxil düyməsini sıxırıq. Və beləliklə namizədin nəticələri ekranda görsənir. Burdan baxa bilərsiniz. Sizin nəticəniz burada ümumi bal, burada qeyd olunubdur yekun olaraq. Və eyni zamanda burada meyrərlərə baxa bilərsiniz, cavab qartızlara baxa bilərsiniz ki, hansı cavabları qeyd etmisiniz və xatladım ki imtahan nəticələrindən narazı qalan şəxslər 12 mart aprel tarixində apellyasiya komissiyasına müraciət edə biləcəklər. Onla bağlı da video çəkib sizə diqqətə çatdıracağam. Hər birinizə uğurlar arzu edirəm. Hər hansı sualınız yaransa şərh bölməsinə gedərsiniz.